Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Biz sizləri Yekaterinburq şəhərinə salamlayırıq. Azərbaycan üçün çox uğurlu bir il olub. Allah sizə uğurlar qismət eləsin. Ayşə Əkməlim, gəlin bir yanımıza, xoş gördük, salamlayıram. Ən çox pişirdiyimiz Azərbaycan mətbəxidir. Sizləri Surqut şəhərinə salamlayırıq. Xoş gəlmişsiniz, safa gəlmişsiniz. Vətənimiz uzaqda olsa, ürəyimiz ora yaxındır, Azərbaycana yaxındır. Hər gələn 90% gələn Əli Paşa qardaşın çörəyini kəsir burada. Həqiqətən gələndə biz evsiz idi, gəldik onun evinə. Bu heyvanlar Sevirdə yaşayan Sevir meşələrində olan heyvanlardır. Gəldiyinizə çox sevinirik, xoş gəlmisiniz. Xoş gördük əziz izləyicilər. Yenə də eyni vaxtda, eyni saatda mən Sadə Tarif qızının təqdimatında Doğma Dünya TV kanalında Salam Azərbaycan verilişi yenidən efirdədir. Bu dəfə isə biz sizləri Surqut şəhərinə salamlayırıq. Yenə də gəlmişik ki, həm yerlərimizi çəkək sizlərə təqdim edək. Biz isə Surqut şəhərinə çox hörmətli Paşa müəllim dəvət edirəm. Mən Paşa müəllimi dəvət edirəm elə öz yanıma. Buyursun, gəlsin. Ay, sizi xoş gördük belə soyuq havada. Necəsiz? Sağ ol, yaxşı, Allah canınız sağ olsun, xoş gəlmişsiniz, safa gəlmişsiniz. Bu Surqutun nətərdə köhnə Surqut deyirlər bura, köhnə Surqut. Surqutun istiyorəcisi buradan başlanıb. Yəni bu Surqut şəhərdə yaşayırıq çoxdan. Soyuq da olsa, ürəyimiz çox istidir burada. Yəni, elə bir isti bir salamlar deyin, salam Azərbaycan. Salam Azərbaycan sizə göndərirəm Surqutdan. Əziz vətəndaşlar, əziz dostlar, əziz qardaşlar, bacılar, sizi salamlayıram Surqut şəhərdən. Yəni, bura Surqutdur. Surqutda soyuqdur həmişə, həmişə qar olur. Ona görə də elə biz Surqutun görüntülərini götürəcəyik. Paşa mənim söylədi ki, burada o qədər gözəl yerlər var ki, oraları çəkməsək günah olar. Odur ki, biz verilişimizə başladıq, yalnız və yalnız Doğma Dünya TV kanalında. Salam Azərbaycana baxın. Əziz izləyicilər, Starı Surqut Parkındayıq biz. Çox möhtəşəm bir yerdir. Burada buzdan heykəllər hazırlanıb. Əsasən, hansı heyvanların heykəlləri hazırlanır? Burada əsas ceyranın, nə bilim, Rusiyada ayı da var, aleyna düzəldirlər, nə bilim, ayı şəkilləri düzəldirlər. Bu düzəldiyi figuralar, qədər də bir 20 gün, 25 gün qabaqcadan düzəldirlər. Təxmini nə qədər müddət bax bu heykəllər qalır? Bu heykəllər gedir də martın axırına kimi başlıqsa qalır burada. Qalır. Qalır, amma martın axırına kimi qalır. Gəzməyə gəlirsiniz bura? Burada gəlirəm gəzməyə, uşaq nəvələrimi götürüb gəlirəm, arada gəzməyə gəlirəm. Yəni uşaqlar üçün şəkəzlər çəkirik, yəni ki, bayram münasibətliyində gəlirik. Arada gedirik, Fərman Salmanovun evinə də gedirik. Orada da getmişəm, Neşədə muzeyinə baxmışam, ev muzeyinə baxmışam. Yəni onun keçmiş Bravoyda da çox olmuşam, yəni orada da şəkəzlər çəkmişəm, yəni ki, qonaqlar gələndə, yəni Azərbaycandan yaxşı gətirib gəzdirəm bəlkə səfalı yerlər. Buranın səfası bu buzdur, qardır. Gözəl belə soyuq havalardır. Çox gözəl əziz tamaşaçılar, Starı Surqut parkından görüntüləri sizlərə təqdim edirik. Salam Azərbaycan. Əziz tamaşaçılar, Starı Surqut parkında domiklər var. Hansı ki, bu domiklərin hər biri, yəni muzeydir, muzey şəklində yaradılıb burada. Burada müxtəlif heyvanlar var, hansı ki, onlar qurudulub və burada saxladılar. Bu heyvanlar Sevirdə yaşayan Sevir meşələrində olan heyvanlardır. Bu ayıdır, bu qəşəng bir illik ayıdır. Bu canavardır.
canavar. Bu vaşaq deyirlər Azərbaycan dilində, ha vaşaq, vaşaq. Və müxtəlif quşlar var. Bu quşlar da ki, sevirin savadı, savadı. Bu burada olurlar. Buranın tülküsüdür, bu qara da şeydə, rijdə. Bu da ördəklərdir, surqutu ördəklərdir bunlar. Bunlar hamısı burada nətər deyirlər. Yaşayan heyvanlardır, uçan heyvanlardır, göldə, nə bilim, quruda yaşayan heyvanlar. Hətta balıqlar da var. Hə, balıqlar da var. Burada da bu balıqlar şuka, nə bilim, bu nelmadır, nə bilim, şukadır, bu balıqlardır bunlar hamısı. Yoruşdur, sonra burada şuka balıq var. Burada çoxlu-çoxlu balıqlar var. Ovçayda balıq çox olur, çox olur. Burada bir de bildiyimə görə, yəni öncədən də söylədilər ki, bu heyvanlar hamısı canlı olub və bunlar hamısı qurudulub. Necə qurudulub görəsən bunlar? Toka verilib, yoxsa necə? Yox, bunlar çuşuladır da, bunların dərsini soyunlar, içərisindən də apridilörünü salon keçirlər ya da başqa material, başqa əskidən, nə bilim, başqa otdan istifadə edirlər. Bu heyvanlar 20-30 il belə saxlamaq olur, deyirlər burada. Müzeydə saxlayırlar. Müzeydə saxlayırlar. Çox gözəl. Özünüz sessiz gəlirsiniz bura gəzməyə. Ha, gəldim. Ona görə sizi də gətirdim ki, görəsiniz ki, bu heyvanlar burada yaşayır. Buranın nətərdirlər, ən gözəl güşəsinin nətərdir, gözəl yerdir bura. Amma onu da qeyd edək ki, əziz tamaşaçılar, Surqutda bir 3-4 dəfə olmuşam, amma heç kim bizi bura gətirməyib. Birinci dəfədir ki, özümüz də bu müzeydə oluruq. Çox sağ olun, Paşa mənim ki, bizi bura gətirmişsiniz. Mənə xoşdur, xoşdur. Mən bu Azərbaycanı gələndə Azərbaycanı gətirirəm bəlkə müzeyə, bəlkə qəşəng yerə. Burada qəşəng şəkillər çəkilir, qəşəng yağdı yer kimi qalır. Bu istoriyadır Surqutun. Yəni ki, mən də burada yaşamışam, yəni mənim üçün də bu istoriya kimi qalacaq. Bu indi çəkən şəkillər, yəni ki, ömrün axırına kimi qalacaq, tarixi qalacaq. Çox gözəl, əziz tamaşaçılar, bu muzeydən görüntüləri sizlərə təqdim edirik. Elə özümüz də bir tarixdə iz qoymaq üçün müxtəlif şəkillər çəkdirdik. Əziz izləyicilər, Surqut şəhərində artıq çəkilişlərimiz başladı. Mən istərdim ki, ilk müsahibimi sizlərə təqdim edeyim. Bizim ilk müsahibimiz isə Surqut şəhərində artıq uzun illərdir yaşayan və çox hörmətli iş adamı Xəsən Mədov Paşadır. Paşa müəllim, salamlayırıq, sizi xoş gördük və təşəkkürümüzü bildiririk ki, bizi dəvət eləmişsiniz. Allah sizləri var eləsin və öncədən də bir tamaşaçılarımızı salamlayardınız. Xoş gəlmişsiniz, səfa gəlmişsiniz Azərbaycandan. Bizə xoşdur, nə gələk ki, vətənimiz uzaq da olsa, ürəyimiz ora yaxındır, Azərbaycana yaxındır. Yəni, bizim sizin gəlmağımıza görə biz çox şadır. Salam deyirik Azərbaycana, Azərbaycan millətimizə, prezidentimizə, təşkilə, doğma adamlara, nə deyirlər, bütün Azərbaycan millətə salam deyirik. Çox sağ olun. Mən istərdim ki, bir balaca sizin barədə məlumat alaq. Onu da xatırladım ki, əziz tamaşaçılar, indi hal-hazırda biz Paşa müəllimin iş otağındayıq. Bura ofisdir, yəni iş mərkəzidir bura. Neçə ildir bu şəhərdə yaşayırsınız? Mən 39 ildir çıxmışam, Surqut şəhərində 39 ildir yaşayıram burada. Hansı gözəl bölgəmizdənsiniz? Yəni ki, mən öz xoşluğumla gəlməmişəm. Məni göndəriblər o vaxtı, Komsomolskı Putofikadan göndəriblər. Yəni ki, mən gəlmək şərtidə ki, yəni SSR davam edən vaxtı olub, ən irəli gedən vaxtı ölkəmizin. Yəni güclü iş tələbatı olub deyənə məni göndəriblər o vaxtı bura neft çıxarmağa. O vaxtdan da qalmışam burada, evlənmişəm, burada da uşaqlar, nəvələr, nəticələr. 1992-ci ilə kimi hökumət üçün işləmişəm, hökumət içində işləmişəm. Ondan sonra da şəxsi öz firmamı açmışam, yəni ki, işləyirəm komersant deyirlər, nə deyirlər. Komerski detailinizdə, biznesdə. Da, biznesdə məşğulam. Hansı gözəl bölgəmizdəsiniz? Quba rayonunun Xınalıq kənddə anadan olmuşam. Yəni Quba rayonundan. Hər kəs bilir ki, Xınalıq ən gözəl, gəzməli, görməli yerlərdən biridir, səfalı yerlərdən biridir. Bu ofisinizdə neçə nəfər işçi çalışır və burada işlər nədən ibarətdir? Bu işləyən baza, bu produktov bazadır. Burada skladlar arendəyə verilir, ərzaq bazasıdır. Yəni burada produktovu baza adlanır, Xınalıq, o Xınalıqdır, bir bazanın adı Xınalıqdır. Maşallah, kəndin adını yaşadırsınız. Yəni kəndin adı, vətənin adı yaşatdırırıq biz, yəni ki, skladları arendəyə veririk, burada işləyir, 40-50 nəfər adam işləyir. Yəni buranın işığı, suyu, qazı, buranın nə bilim, başqa
telefonda, nə bilim, nədir, bunlar hamısı orqanizasiya öz şeyinə nətədirlər. Ödəyirlər, yəni ki, bura ödəyirlər. Bizə ödəyirlər, biz ödəyirik o sonra şəhər şeyinə, nədirlər, idaralara. Qarşıda... Çox gözəl. İşçilərinizdən yəni ola bilər ki, millət olsun. Həm yerlərimiz var mı? Hansılar ki, sizin iş yerinizə çalışırlar? Var. Mənim balaca qızım mənlə işləyir bərabər. Aha, buxaltır işləyir. Həm də ki, bütün fəaliyyət işlərə cəlb eləmişəm. Özüm nəzarət edir. Nəzarət edir. Başqa kadrlar da var. Onlar da çalışırlar burada. Nə bilim, adil kadr var, nə o birisi, birisi var, bələn ki, adamlar işləyirlər. Ancaq bazada ümumi 50 nəfər adam işləyir. Yəni. Çox gözəl, sizə də təşəkkür düşür ki, bax, belə gözəl iş yeri açmışsınız. Bizim də həm yerlərimiz gəlirlər, burada çalışırlar, hər kəs öz ailəsinə maddi məvacib aparır. Allah ruzu bərəkətinizi versin, bu iş yeriniz uğurlu olsun. Amma mənim ən xoşuma gələn bir məqam oldu ki, əziz tamaşaçılar, ekskluziv olaraq birinci dəfədir ki, mən görürəm ki, Rusiyanın hansısa bir şəhərində, hansısa bir Azərbaycanımızın kəndinin yəni adı var, həmin adda firma var. Valla sizə eşq olsun, var olasınız. Xınalığa da buradan salamlarımızı göndərik. Bir Xınalıq kəndində hər kəs baxır sizə, nə söyləmək istəyirsiniz? Mən kəndçilərimi arzulayardım, yaxşı nətər uzun ömür, can sağlığı. Yəni ki, hamısına qurbanlığıma öpürəm hamısını, salam göndərəm Surqutdan. Surqut soyuq da olsa ürəyimiz istəyir, isti salamlar sizə. İsti salamlar göndərir sizə. Mənim qardaşlarım, mənim atalarım, yaşda olanlar var, analarım yaşda olanlar var, bacılar, qardaşlar, hamısına salam söyləyirəm. Yəni ki, biz burada sizi heç vaxt yaddan çıxarmırıq, unutmuruq. Yəni, vətənimizdə də yaratmışıq, hamısı burada yaşayan xanalıqlar, 40-50 nəfər, hamısı evdə, işiqdə tikiblər orada, hərəsində şəraiti o da var, maşını, evi, kvartirəsi burada da var. Yəni, çalışırıq ki, vətənimizə qayda qalxırıq. İnşallah. Cavanlara da deyirik ki, yaxşı işlərlə zaten gəlsinlər, məşğul olsunlar, yəni... Tövsiyə edirsiniz ki, qaçıb gəlməsinlər. Hər zaman yaxşı işlərlə məşğul olsunlar. Çox gözəl. Ailələrini sağlasınlar, yəni pul qazansınlar, avara-vara olmasınlar da, yəni belə demək istəyirəm. Çox gözəl, əziz tamaşaçılar, elə Paşa müəllim çox düzgün vurguladı ki, bizim gənclərimiz, hansı ki, yetişən gənc nəsil, xüsusən də yəni cavan oğlanlara üzünü tutu söylədi ki, yaxşı işlərlə, yaxşı əməllərlə məşğul olun. Adamlar, qoca dallar, adamlar, qoca dallar, adamlar, qoca dallar, adamlar, qoca dallar. Paşa müəllim, mənə çox marağıma səbəb oldu. Bax, bunlar nədir? Bilmək istəyərdi. Bu, ceyran dərisindən düzələn medaldır. Bu xantlar, yəni, tilisman kimi verirlər. Yəni ki, mənə bunu verə bilər o vaxtları, yəni, pensiyonlara kömək eləmişəm, yəni, deçiski doma kömək eləmişəm, yəni, məktəbə kömək eləmişəm. Xeyirli işlərinizə görə verə bilər. Xeyirli işlərə kömək eləmişəm. Ona görə də bu medallar bizə verə bilər ki, Allah sizi qorusun, nədirlər, gözdən iraq, nədirlər, göz şeyin nədirlər. Nəzərdən qorusun. Ona görə bu medalları mənə verə bilər. Mən gözdən. Çox vaxtı pensiyonların praziklərində zətdə iştirak eləmişəm. Neçə dəfələrdir mənə qramat sad veriblər, pismo veriblər, balıqların üstündə, nə bilim. Onlar bu dəqiqə burada yoxdur. Yəni ki, belə yerlərdə aktivin iştirak eləmişəm. Yəni ki, olmuşum həmişə. Hə, olmuşum. Bəli, əziz izləyicilər, birinci dəfədir ki, biz yəni belə bir medal çəkirik və sizlərə də təqdim edirik. Baxın, bunlar Xant millətinə məxsus olan ceyran dərisindən hazırlanmış xüsusi medallardır. Hansı ki, Paşa müəllimə həyata keçirdiyi xeyri işlərinə görə verilib. Əziz izləyicilər, arzu edirik ki, hər zaman ruzu bərəkəti bol olsun Paşa müəllimin. Eləcə də Azərbaycan xalqının ruzusu bol olsun deyirik. Canı da sağ olsun və belə gözəl minvalla da biz verilişimiz də davam edir. Tanımaz göz məni, göz məni, göz məni. Adamlar, qoca adamlar, adamlar, qoca adamlar, adamlar, qoca adamlar, adamlar, qoca adamlar. Əziz tamaşaçılar, Paşa müəllimlə bərabər şəhəri gəzirdik. Mən elə istədim ki, bax bu gözəl mərkəzdə şəhərin ən gəzməli, görməli yerlərindən birində Paşa müəllimə belə bir sual verim. Paşa müəllim, Azərbaycanda bax sizi gözləyən dostlardan, tanışlardan kimlər var? Bəlkə ürəyinizdən kimlərəsə bir ürək sözləriniz var, bir salamlarınız var. Buyurun. Orada mənim dostlarım var, Allah onları canı sağ eləsin. Birinci alim müəllim var, ona salam göndərirəm. Asimə salam göndərirəm. Cəmirzəyə salam deyirəm burdan. Yəni Namik var orada, Namikə salam göndərirəm. Yəni bütün Azərbaycan cəmaatına, Azərbaycan millətinə, qardaşlara, bacılara, həm yerlilərə, bütün insanlara burdan xatırlayıram, salam demək istəyirəm. Nə arzulayırsınız onlara?
Onlara arzu edirəm ki, yəni ki, skoro streki, Rusmişkən ki, yəni can sağlığı, uzun ömür, nətər də ailə saadətliği, yəni ki, darıxmasınlar, qış tez keçəcək, mən də gələcəyim. İnşallah tez gələcəm. Tez gələcəyim mən. Deyirəm, valla, bax, yayda, qəşəng yoxunalıqda, gözəl gəzməli, görməli yerlərdə gələk bir çəkiliş eləyək. Ora çox gözəl yerdir, bizi qonağa aparasınız ora. Əlbəttə apararım, yəni yay vaxtı evim, eşiğim, nədir, hər şey oradadır. Biz gözləyərik siz, nə vaxt ürəviz istər, zəngilərsiniz, adres saxlayarız sizdə. Gələrsiniz Qubaya, gedərik xınalığa. İnşallah, Allah ürəyinizə görə versin deyirik. Əziz tamaşaçılar, Qubada bizi tanıyan, qardaşımı da, məni də tanıyan bütün dostlarımıza, tanışlarımıza salamlarımızı göndəririk. Qubada bizim demək olar ki, çoxlu dostlarımız var. Allah sizi var eləsin. Bugün ad günündür. Bugün Məhəbbət xanımın ad günüdür. Onu təbrik edirik. Ailə saadəti, xoşbəxtliyi arzu edirik. Həmişə gözəl günlər qismətiniz olsun. Məhəbbət xanımı bütün ailə üzvləri təbrik edir. Doğum gününüz mübarək olsun, Məhəbbət xanım. Ad günün mübarək, mənim olmasam belə. Nə yaxşı ki doğuldu. Salam Azərbaycan komandası adından və rejissor Məhəmməd Arifoğlunun adına Famil balanı təbrik edirik. Analı, atalı böyüsün, ad günü mübarək olsun, Famil. Keçəcəyim mən böyüyüb, bəy olacam, dolanıb hər tərəfi özümə bir. Bəhəyinin şəhərindən, qan oldu səhərindən, sizə səlam, sizə səlam, Əziz izləyicilər, Paşa müəllimlə bərabər Paşa müəllimin evinə gəlmişik. Bütün ailə üzvlərini salamlayırıq. Paşa müəllim istəyərdik ki, həm tamaşaçılarımıza, həm də bizə ailə üzvlərinizi təqdim eləyəsiniz. Xoş gəlmişsiniz, safa gəlmişsiniz evimizə. Həmişə qonaq gəlirsiniz, həmişə ürəyimiz açıqdır, evimizin qapısı açıqdır. Yəni ki, ailə ilə tanışlamaq istəyərdim. Bu mənim balaca qızım Zoyadır, mənim nəvəmdir. Qucağındakı. Allah sağ olsun. Allah razı olsun, Allah sizə də, sizin balalarının biridir. Bu mənim qardaşımın yoldaşı Nəzifə xanımdır, yoldaşı Camusabdır. Mənim qardaşım Aslandır, yoldaşı Nailə xanımdır. Bizim evə qonaq bugün dəvət olunur, yəni bu çəkiliş mübarisi ilə. Ailədə neçə övladsız siz? 5 qardaşsız, yoxsa bildiyimə görə? Biz 8 qardaş olmuşuz bizə. 3 qardaş Azərbaycanda yaşayır, 5 qardaş bir surluqda olur. Üzrə də hesab edirəm ki, qardaşlarım işləri bir iki nəfər gələ bilmədim. Ona görə üç qardaş bir nəfər də gəlib. Allah saxlasın sizləri, Allah can sağlığı versin. Həmişə də gözəl günlərə gələk inşallah. Mən istərdim ki, Paşa müəllim, bir balaca sizin barənizdə danışaq. Bildiyimə görə kinoya çəkilmişsiniz. Hansı ki, xınalıq haqqında çəkilən bir filmdir və həmin filmdə xınalıqda çəkilib. Bu filmin tarixi barəsində danışarsınız və orada hansı rolu siz belə deyək də icra etmişsiniz? 1972-ci ildə məktəb oxuyan vaxtları bizi yallı oynamaq nə deyirlər, ansambuluna bizi rəqs qrupuna dəvətləmişlər. Bu vaxtı mən qrupada həqiqdə iştirak eləmişəm, yəni tansı oynamışam. Ondan sonra da bir aydan sonra da kino çəkilib, dağlarda ada kino çəkilib. O kinoda da çəkilmişəm, atam, anam, özüm də çəkilmişəm. Yəni ki, kinodan nətərdə xəbər bugün də var, canlı xəbərimin var, pastayını baxırıq özümüzdə. Kino belə bir şeydir ki, tarixi yaddaşda qalan bir ideyədir. Yəni bir toçqadır, qarıntıdır, belə. Yəni siz o vaxtdan, hansı ki cavan vaxtlarınızdan incə sənətə bağlı olmuşsunuz, həmçində ki, belə deyək də, filmdə rolu canlandırmaq hər adama nəsib olmur, həm də hər adam bu işi bacarmır. Əhsən deyirik sizə, maşallah olsun. Demək ki, bizim sahəyə bir balaca yaxınlığınız var. Rəqs də bacarırsınız. Yallı rəqs qrupunda yəni rəqs eləmişsiniz. Yallı qrupunda həqiqdə oynamışam, vaxtı cavan vaxtı, uşaq vaxtım, 13-14 yaşım olanda. Yəni ki, aktiv nə olmuşam məktəbdə oxuyanda da, hamısı uşaqların içində seçilmişəm, yəni ki, nə təsir seçilmişəm, yəni ki,
bilirlər ki, bu mən paşayım, mənim xarakteristikam həmçinin uyğundur. Mənim sinif yoldaşlarım Qubada yaşayırlar çoxdur. Allah onların canı sağ olasın, onlara salam göndərirəm buradan. Mənim əmim Bala Günəş orada var, əmimə göndərirəm salam Bala Günəşə. Sonra Akif var, mənim qovumum. Akifə salam deyirəm, sonra Qiyas oradadır, mənim dostum, Surqut dostumdur. Ona da salam göndərirəm. Vidadı var orada, Vidadı qardaşa da salam göndərirəm, Allah onu da canı sağ olasın. Yəni ki, əmə oğullarım orada, qardaşlarım var, onlara hamısı salam deyirəm buradan. Ona görə ki, bunlar oradadır, biz buradayıq. Biz buranın ənə... Bizə baxanda desinlər, biz Azərbaycanın ənənəsi, Azərbaycanın yeməkləri, Azərbaycanın geyimləri biz burada həmişə paxtariyyatlıq evimizdə, yəni qoruyub saxlayırıq. Yəni toylara da gidiyoruz, yəni məclislərdə də Azərbaycanın kimi biz özümüzü aparırıq. Yəni ki, yeməklərdən ən çox hansını sevirsiniz? Bax, milli mətbəxə aid olan yeməklərdən. Valla yeməklərdən ən çox sevdiyim yemək bozbaşdır. Azərbaycanda bozbaş verirlər. Ona görə ki, yəni süfrənin şahı bozbaş olur. Biri deyir ki, plovdur. Mən hələ plovu da bozbaşı da şah sayıram ikisi də. Yəni bəs özünüz hansısa bir yemək hazırlamağı bacarırsınız? Ola bilərdi indi bəlkə də nə vaxtsa tək qalmısınız. İndi birdən o bilmirəm indi tələbə vaxtımı yoxsa necə. Hansısa bir mətbəxə girəndə istəmirsiniz nəsə hazırlayıb yeyəsiniz. Nə hazırlamısınız? Yəni ki, mənim əl qabiliyyətim çox gözəldir. Yəni özüm üçün olmasa da qonaqlar üçün mən həmişə hazırlayıram. Yəni tək olanda mən hazırlamıram özüm. Ona görə ki, biraz qonaqlar üçün hansı yeməyi hazırlayırsınız? Mən qonaqlar üçün balıq birinci hazırlatdım. Yəni özüm hazırlayıram, balıq hazırlayıram ona görə ki. Ya da ki, mən ev şəraitində kebab pişirmək olmur, yəni ki, kebab pişirə bilərəm. Yəni başqa da kişik elağa biraz yemək pişirmək bir çətin şeydir. Yəni ki, mənim üçün çətinliyi yoxdur. Yəni atların dimaq indi çoxdur yeməklər, ona görə deyirəm. Mən baklajan xoşlayıram, kabaşıq xoşlayıram, badamcan, belə şeylər xoşlayıram. Kartof mündürdür, nəmiyyör köküdür, bunlar hamısı suda pişirilmiş halda. Bunları mən xoşlayıram. Həmişə də stolda olur, xaladelikdə də. Həmişə onlar hazır vəziyyətdə olur. Onlara çox zəhmət lazım deyil. Bəli, bəli, tez hazırlananda. Tez hazırlananda. İffektli şeydir, kartofdur, soğandır. Həm də vitaminlidir. Vitaminlidir. Neçə nəvəniz var? Mən 3 dənə nəvəm var, qız nəvəsidir 2-də. Allah. 2 dənə də qızım var. İndi Allah taala verən var dövlətli, deyirlər, qız, oğlan fərqi yoxdur. Yəni ki, nə veribsə Allahın payıdır. Allahdan da razıyam, bəndədən də razı olmalıyam. Yəni Allah qızlarınızı xoşbəxt eləsin. İnşallah nəvələrinizin də gözəl günlərini görəsiz. Mən istəyərdim ki, sizin icazənizlə mən qonaqlarla bərabər həm söhbət olum. Və əziz dinləyicilər, istəyərdim ki, mən söhbətimi Paşa müəllimin qızı ilə bərabər davam elətdirim. Salam, zdravstvuyte. Sakti bezavut. Özünü təqdim edəsən. Zoya, что ты можешь говорить на нашем программе? Зоя, ты смеешь, что мы не делимся. İlk önce buraya geldiğiniz için sizi salamlıyorum. Hoş geldiniz. Sizi burada görmeye çok şadım. Başka ne diyebilirim? Salam Azerbaycan. Adalar koca dağlar, adalar koca dağlar, adalar koca dağlar, adalar koca dağlar. Əziz izləyicilər, Salam Azərbaycan verilişinə baxsız, verilişimiz Zəxarə ilə davam edir. Mən istəyərdim ki, növbəti ailə üzvlərini sizlərə təqdim edəyəm. Salamlayıram, xoş gördük. Özünüzü təqdim edin. Xoş gəlmişsiniz. Çox sağ olun. Bizim həmişə sizin gəlməyiniz çox şadıq ki, bizi yada salıb gəlmişsiniz. Biz də istədiyimiz kimi qəbul edə bilirik. Mən özüm Quba rayonu Xınalı kəndindən adam olmuşam, mən Xınalılıyam. Mənim adım Camsa Bəlqəyoğlu. Paşa müəllim neçənci qardaşsınız? Paşa müəllim mənim doğmadı day oğlumdur, mən onun bibisi oğluyam. Biz onu biz böyük qardaş kimi burada hörmətini saxlayırıq. Həqiqətən bura 85-ci ildə gəlmişəm, gələndə birinci ələ paşanın qapısını demişəm. Burada hər gələn 90% gələn ələ paşa qardaşın köləyin kəsir burada, o qarşılayıb burada. Necə ki, sizi də qarşıladıq, bizi də qarşılayıb həmçinin evə. Allah kömək olsun, Allah can sağlığı versin paşa müəllimə. Siz neçə ildir burada yaşayırsınız və neçə övladınız var? 85-ci ildən burada yaşayıram mən. Mən bir qızım, bir oğlum var, bir nəvəm var. Allah saxlasın, maşallah. Qızım burada köçüb, burada ailə qurub. Belə öz rayonumuzdandır, kəndimizdən olmasa da. Bəli. Xoşbəxtdir, mən də çox şadam elə. Oğlan uşağı da ki, hələlik Allah saxlasın hamısı. Subay. Hamımızı subay da hələlik. İnşallah adət ənəni ilə, adət ənəni ilə nə vaxt özü könlü istədiyi kimi bir ağıllı bir bala tapar, toy eləri, evləndəri, Allah da cəmi balalar Allah xoşbəxt eləsin. Amin inşallah. Biz burada həqiqətən də Azərbaycanın hər nöqtəsindən burada adam var.
Bizdə bir-birimizə burada böyüyə, kiçiyə hörmət necə Azərbaycanda uşaqlıqdan görmüşük, o hörməti indi də saxlayırıq biz. Həqiqətən yaxşı günlərdə də, pis günlərdə də həmişə iştirak edirik, həmişə bir-birimizə əl tutub kömək edirik. Ona görə yəni, o tərəfdə yaxşı, mehrib, çox mehriban, Allah həmişə bizə bu günü çox görməsin. Həmişə mehribanıq, həmişə hörmətli saxlayırıq, adətən də saxlayırıq, böyükçiyi də hörmət saxlayırıq. Salamlarınız kimlərədir? Bax, indi hər kəs baxır sizə. Mənim kənddə iki qardaşım var, biz özümüz üç qardaş, iki bacıyıq. İki qardaş, böyük qardaşlarım kənddədir. Mənim ən böyük qardaşım öz şəxsi kolleksiyası, muzeyə dadı var, çox adamlar gəlib gedir onun evində, çox jurnalistlər gəlir, çox çəkilişlər gedir. Başda böyük qardaşım həm ata yerində mənzil, həm böyük yerindədir. Ona salam deyirəm. Adı Hacbaladır. İkinci qardaşım Ramiz var, kənddə yaşayır, ata yurdunu saxlayır. Ona da salamlar deyirəm. Onların ailəsinə salam deyirəm. İndi adla hamısını sadalamıram. Allah saxlasın hamısını, qoy məğrəbəm çoxdur. Əmi oğlanlar, dayı oğlanlar, bibi oğlanlar, hamısına salamlar deyirəm. Salam, özünüz təqdim edin. Mən Nəzifəyəm, 30 ildir Surqutdayam. Yoldaşım gəlib evli olandan sonra, toy olandan sonra bura gəlmişik. De böyük qaynım da, qaynım düşür. Mən bəli. Yoldaşımın əmsi oğlu yox, dayısı oğlu yox. Mən bir qardaş kimi bilirəm, aqsaqqalımızda Allah kömək olsun. Həqiqətən gələndə biz evsiz idi, gəldik onun evinə. O Azərbaycanda idi, açarı bizə vermişdi, biz bura gəlmişik. Mən onun gəliniyəm, kiçik gəlini, ona görə qardaş kimi qaynım. Siz də xoş gəlmişsiniz, çox şadıq ki, bura gəlmişsiniz, bizi yad eləyirsiniz. Çox sağ olun, bizim adətən xanımlara sualımız hər zaman mətbəxtdən olur. Mən bildiyimə görə də siz aşbaz işləyirsiniz. Mətbəxi də ki, maşallah deyir, ovcumun içi kimi bilirəm də, siz də beş barmağınız kimi əzbər bilirsiniz ki, mətbəxtdə nə var, nə yox. Ən çox Azərbaycanın bax o ləziz dadlı yeməklərindən hansını daha tez-tez bişirirsiniz? Ən gözəl həmişə stolda olduğumuz plovdur, qonaq gələndə aşımızda, qonaq aşımız şahıdır. Plovdur, qaynım sevən kimi bozbaşımız həmişə noxotlandı, üstünə də kişniş sevilmişdir. El qardaşın, kəndi doğada ilə bişirirdilər, bəli. Heç bacı da olmadı. Mən sizə sual vermək istəyirəm. Xanımın ən çox bişirdiyi hansı yeməyi sevirsiniz və xoşlamadığınız yemək hansıdır? Mən xoşlamadım, yemək yoxdur həqiqətən desəm. Başda dedilər, başda qıtab olmaq şərtilə, bozbaşından tutmuş, aşından tutmuş, hər şeydə mən ləzzət, bütün yemək. Dolğası, dolması, yarpaq dolması, üç bacı deyir o, badancan, biber dadı dolması, pomidor, hər yeməyi şirniyyatından tutmuş, paxlavasından, qoşələrinə tutmuş, hər şey əlindən gəlir, hər şeydə ləzzətli bişirir. Sağ olsun. Mən fəxr edirəm ki, belə bir, sizə bağışlayım, valla böyüklər, xanımı var, fəxr edirəm. Azərbaycan xanımlarına eşq olsun, Allah var eləsin bütün xanımlarımızı. Və salamlarınız kimlərə? Bütün Azərbaycan xalqı salam deyirəm, biz həmişə onları sevirik, həmişə əziz deyirik, siz də xoş gəlmişsiniz, ürəyimizin başında yeriniz var. Çox sağ olun. Çox şadım. Bütün bizim baxanlara, bizi istəyənlərə hamısına salam da deyirik. Da təkə-tək demirik qohmaq rəbə, özün bilirsən ki, bütün Azərbaycan, hə, bütün bir-birimizə qohmaq rəbə yox. Aslan Xəsmənmədov. Neçə ildir bu şəhərdə yaşayırsınız? Mən 27 ildir burada yaşayam, Surqut şəhərində. Neçə övladınız var? Bir. Allah saxlasın, maşallah. Deyəsən, oğul övladıdır, yanımızdadır. Hə. Allah saxlasın. Neçə yaşı var? Mənim? Yox, uşağın neçə yaşı var? Uşağın 10 yaşı var. Maşallah, Allah saxlasın deyirik. Ümumiyyətlə, bax, bu yaşadığınız şəhərdə bilirəm ki, qonaqlarla, belə deyək də, tez-tez təmasda olursunuz Azərbaycandan gələn qonaqlarla. Bayaq da müəllim bizi apardı o müzeyə gəzməyə. Siz qonaqlar gələndə hara aparırsınız gəzməyə? Şəhərin gəzməli yerləri aparırıq, bir də ki, evimizə qonaq aparırıq. Bax, elə məhz bu sözü mən həm söhbətimdən almaq istəyirdim ki, evimizə qonaq aparıq. Azərbaycan xalqı hər zaman qonaqpərvərdir. Necə ki, Paşa müəllim öz aliliyini, qonaqpərvərliyini bugün bizə nümayiş elətdirdi. Allah canını sağ eləsin. Ümumiyyətlə, Paşa müəllimin hər dediyi bilirəm ki, qanundur, ağsaqqaldır. Elə olurmu ki, gedirsiniz yana ki, məsləhət alasınız ki, bəs bunu necə edək? Yığışırsınızmı bir yerə? Əlbəttə ki, mənim böyük qardaşım da həmişə soruşuram, məsləhətləşirəm, sonra qərar verirsiniz. Qərar verir. Toylara gedirsiniz? Gidirəm, toylara da gidirəm öyrən. Azərbaycan toylara. Adət ənlərimiz qorunub saxlanır. Ağırların toylarına burada gidirəm. Maşallah. Toylara gidirox. Salamlarınız kimlərədir? Salamlar qardaşlarıma, qardaşımın yoldaşlarına, qardaşımın uşaqlarına, Azərbaycan xalqa.
Hər kəsə, hər kəsə salam. Əziz bacımız, sizi də salamlayırıq. Özünüz təqdim edin. Nailə. Bilirəm ki, Nailə xanımın bir balaca danışmaqla arası yoxdur. Elə birbaşa keçirəm suallara. Hansı yeməklər daha tez-tez bişirirsiniz mətbəxtə? Ən çox tez-tez bişirdiyiniz yemək? Aş bişirirəm, dolma bişirirəm, bozbaş bişirirəm. Plovun daha çox hansı növünü bişirirsiniz? O qaralı plov yoxsa döşəməli plov? Döşəməli də bişirirəm, qaralı plov da bişirirəm. Çox gözəl. Özünüz bəs ən çox sevdiyiniz yemək hansıdır? Hər yeməyi sevirəm. Bişirən yemək, dolma istəyirəm, sevirəm, plov istəyirəm, bələncə. Çox yaxşı. Salamlarınız kimlərədir? Salamlarım qardaşıma, bacılarıma, bütün xınalıq cəmaatı. Hamıya salam deyir. Salam deyir. Oğlunuzun adı nədir? Azər. Azər neçənci sinifdə oxursan? 3-cü. 3-cü sinifdə. Böyüyəndə kim olmaq istəyirsən? Polisiya. Polis olmaq istəyirsən. Allah arzusuna çatdırsın inşallah. Ən çox mamanı çoxsun, yoxsa papanı? Mamanı. Əziz atası, gördünüz nə söylədi? Təbirəm ya. Nəsim əmiyə, Abbas əmiyə. Nəsim əmiyə, Abbas əmiyə. Əmilərinə salam söylüyor bizim gözəl iqidimiz. Allah səni var eləsin. Bir də salam Azərbaycan söylə görüm. Salam Azərbaycan. Salam Azərbaycan. Əziz izləyicilər, Paşa müəllim gildə bizə xanımlar qəşəng, ləziz, dadlı yeməklər hazırlayıblar. Çoban salatını çox sevdim, çünki biz hansı evə gediriksə başqa cür salat edirlər, amma çoban salatı ləzzətlidir, o kənd deyil, dobada olur, qəşəng ləzzətli bunu soğanla, göyərti ilə qarışdırmışsınız. Bozbaşdır, kotletdir. Aşımızı da ki, xanımımız çəkir hazırlayır boş qaba. Deyəsən, bunun qarası ayrı olacaq, elə mi? Hə, qarası ayrı olacaq. Toyuq çolpadır, pişmişi. Bir də ki, şirin, kişmişlə, xurma, hə, bəziyəcək özünü. Kotlet də özünüz pişirmişsiniz. Özümüz pişirmişik, Malayətdən bilirik ki, Azərbaycandan gəlir. Biz həmişə Azərbaycan yeməkləri kotletdir, bozbaşdır, öz yeməklərimiz. Gəldiyinizə çox sevinirik, xoş gəlmişsiniz. Paşa müəllim, deyəsən səyahətlər çox sevirsiniz, başqa ölkələrə getməyi. Bəli, bəli, bəli. Çox vaxtı, hər ildə bir dəfə xarici ölkələrə gedirəm, yəni oddu xırmağa, yəni... İstirahət üçün gedirsiniz. İstirahət üçün gedirəm, həm də ki, yəni, çox vaxtı gəzmək istəyirəm. Yəni, dünyayla görüşəndə insan biraz bodruq olur, yaxşı şey, nə deyirlər. Yumrah olur. Yumrah olur, odluq yaxşı olur xarici olanda. Çox gözəl, həmişə gözəl istirahətlər arzu edirik. Suvenirləriniz var, elə mən istəyərdim ki, bax, bu mənim əlimdəki maşın hardandı, hardan gətirilib, bu haqda danışaq. Kitaydan gətirmişəm, Ostrov-Xaynandan gətirmişəm. Mənə çox xoşumu gəldi, ona görə ki, bizim köyünə pavedalar oxşuyur, seri maşını oxşuyur. Ona görə mən bunu gətirdim ki, yəni ki, yadigar kimi həm də ki, yəni ki, xatırlayıram, arada deyirəm ki, mən olmuşam belə bir Ostrovda, Xanyanda. Bəs hansı ölkələrdən digər suvenirlər var, hansı ölkələrdə olmuşsunuz, bir-bir ölkələrin adlarını çəkərdir zəhmət olmasa? Bu əşyanı gətirmişəm, mən Vietnamdan gətirmişəm, bu çox belə gözəl şeydir, 3 dənə memundur. Bir memun başını tutur, deyir, vay halıma, biri ağzını bağlayır ki, deyir ki, nə sərf dedim, deyir, axmaq oldum. Biri də gözü bağlayır, deyir ki, luç gözüm görmüyədi bu, deyir, pis hərəkətlər, deyir. Yəni, insani xarakterləri özündə əks elətdirən bu, yəni bir suvenirdir, çox gözəl. Digər suvenirlər də var, hansı xarici ölkələrə məxsusdur, ölkələrin adlarının bir-bir deyin zəhmət olmasa. Şey, Taliantdan gətirmişəm, bu deyə bu kuruşqadır, bu da bunu gətirmişəm, Taliantdan gətirmişəm. Bir dəqiqə göstərək, göstərək tamaşaçılara, Bu, onlarda şəxsdir, fil şəkilidir, yəni ki, bu, onlarda spirtno içki içirlərindən içirlərsə, mən baxdım, gördüm ki, hə, siribirodur, şişsi siribirodur. Yəni, çox xoşuma gəldi, ona görə də mən gətirdim ki, xatırlayıram ki, arada mən olmuşam, nə primir, Taliantda olmuşam, Patayda olmuşam. Başqa hansı ölkələrdə olmuşam? Başqa olmuşam, Yegiptədə olmuşam, Yegiptədən gətirmişəm, bu da bu dəvənin. Yəni ki, dəvə elə ki, Pustinada, Pərəmidin yanında dəvələr. Seyir dövlətdə dəvə, övlətdə nəvə. Övlətdə nəvə deyirlər, həmin. Pustinada görürdüm ki, dəvəzat gəzir, fırlanır. Süvenir də olar satıblar, süveniri alıb gətirdim ki, yəni xatırlayacağım, hamşə ki, Misirdə olmuşam, yəni ki. Hansı başqa xarici ölkələrdə olmuşsunuz? Yəni,
Başka ülke. Tayland'da. Misir. Ne bileyim. Dubai'de olmuşsun. Dubai'de 10 defa olmuşum. Dubai'de çok olmuşum. Çok güzel. Yani şöyle, Tayland'da da olmuşum, Vietnam'da da olmuşum, Kitay'da da. Haranı planlaştırırsınız ki növbəti səfər eləyəsiniz? Vallahi ben istəyirdim ki İndiyanın en qədim şəhərlərin birinə gidəm. Yani ki çok izləyirəm onların bu axırıncı vaxtlar Mir proqramında kadrları. Hindistan'a gitmək istəyirəm. Hə, Hindistan'a gitmək istəyirəm. Yani gözümlə görürüm ki hər də o insan orada hem çoktu hem de ki Müslümançılık da orada, neterde kasıpçılık da orada var deyirlər. Burada yerli gazetler var, yani yerli medyada Paşa müəllim hakkında yeterince məlumatlar var. Hansı ki əziz izləyicilər gazetlerde Paşa müəllim hakkında ve onun quşçuluk fəaliyyəti hakkında yani çok güzel qeyri-adi məlumatlar var. Çünkü ben elə özüm de okudum, burada böyle bir haber başlığı var ki, как вы сургуте появили зеленые яйца? Elə bu suala sizden cevap alaq. Yani ki bir vaxt ben Vietnam'a gidəndə ben gözümlə gördüm ki orada yani belə kapıda saxlayan xoruzlar soyuqlar. Gördüm ki çox mənim xoşuma gəldi. Dedim ki ben buradan 5 tane 10 tane yumurta aparacağım Rusiyaya. Fəaliyyətə başlayacağım ki yani əmələ gəlir mi belə şey? Quşluq fəaliyyətə. Yani ki hobim belə idi. Yani ki satmaq üçün yox, hələ belə bəzək üçün yani. Həqiqə də alındı. İl yarımdan 2 ilə yaxın məşğul oldum. Çox dostlar, çox ürünlər. Amma yaşıl yumurta doğrudan qeyri-adidir. Yəni o Vietnamdan o yumurtaları gətirəndən sonra bir xeylə yəni inkubasiya eləndən sonra yəni gördüm ki toyuqlar yəni cücələr əmələ gəlib böyüyəndən sonra 6 hektardan sonra gördüm ki yəni yaşıl yumurta verir bunlar. Mən o demiş oldum ki nə təhər ola bilər ki yaşıl yumurta. Bir neçə yoldaşdan soruşdum ki, mən bu toyuqlar gətirmişəm xaricdən. Bunlar yaşıl yumurta, deyir ki, ola da bilməz. O vaxt jurnalistlər xəbər tutdu, gəlib. Yəni sinema, yerli miydi? Yerli xəbər, televizyona gəldilər, sinema dedilər ki, bu ne ola bilməz ki, jurnalistlərin yumurta olsun. Yəni həqi də, bu da fark, yəni ki, bu olur. Bunlar yəni yazılıb, bunlar da işləşdir. Olan şeylerdir, yani herhalde olan şeylerdir. Çok güzel, doğrudan da qeyri-adi hadiselere imza atmışsınız. İşinizde uğurlar arz edeyim. Uyuma bir pər gördüm, adalar, ocalarlar. Bəxtimden parlayan ülker gördüm, adalar, ocalarlar. Azizim tersemeli, tersemeli, tersemeli. Yansalı tersemeli, tersemeli, tersemeli. O kadar cürleyim, cürleyim. Sağ olun. Əziz izləyicilər, Paşa müəllimlə bərabər söhbətimiz davam edir. Mən istərdim ki, Paşa müəllim, sizin rəhmətli əminizdən bir balaca söhbət edir. Hansı ki tanınmış şair olub və bir çox kitabların müəllifidir. Bu barədə istəyərdim ki, tamaşaçılarımıza məlumat verəsiniz. Sağ olun, təşəkkür bildirmək istəyirəm. Mənim əmim Rəhim Alxas şair olub, həm də ki bizim Xınalı kəndimizdə məktəb direktoru işləyib, çox vaxtda müəllim işləyib, ədəbiyyat müəllim işləyib. O Azərbaycanda tanınmış bir adam olub, həm də xarici ölkələrdə. Çox vaxtda ona qonaq gələrlər, Fransadan, İtaliyadan, yəni başqa-başqa Özbəkistandan, Qazaxıstandan bu insanı bir tanınmış yazışı kimi, yəni bir səhnə sahibi kimi tanıyırlar da. Yəni 10 il bundan qabaq rəhmətə gedib. Onun kitabları, onun şeirləri indi də bizim nəsədə Azərbaycanda oxuyanlar da var, bilənlər də var. Çoxu onun haqqında həmişə məlumatlar var. Yəni mən özüm də çox vaxtı maraqlanıram müəllimin materiallarına görə maraqlanıram. Onu hər yerdə səsləndirirlər. Onun şeirləri var çox Azərbaycan dilində, həm də Xınalıq dilində, həm də Özbək dilində, Qırğız dilində, yəni çox dillərində. Belə nətərdir, gücü, inkişafı nətərdir. Əsərləri var, şeirləri var. Şeirləri var, hə, çox şeirləri var. Çox gözəl, tamaşaçılarımız da məlumatlandılar bir balaca. Mən istəyərdim bir balaca sizin bu tətilinizlə bağlı, istirahətinizlə bağlı söhbət edək. Hansı ki, bax, gedirsiniz o gözəl Cənnət Qubaya, Xınalığa. Ora gedəndə yəqin ki, ailə üzvlərlə bərabər istirahət edirsiniz. Bax, onda kimlər zəhv vurur ki, ay Paşa müəllim, gəlmişsiniz Qubadayaq, gələk bir sizin o kəndinizi, elinizi, obanızı gəzək. Sürbükdə çoxdan yaşayıram deyənə yox. Yəni ki, qardaşlar Azərbaycan bölgələrində, Azərbaycan rayonlarında çoxlu mənim nətər edirlər. Tanış qardaşlar var, yol dostlarımız var. Bakıda, nə bilim, Gəncədə, Sumqayıtda, Qubada. Mən həmişə gələndə zəng vururam. Ya da onlar zaran məndən soruşur, nə vaxt gəlirsən, nə vaxt gedirsən.
yığışırıq Qubada, Qubanın dağlarında, Xanalığın ətəyində, harada istirahat zona varsa orada otururuq, danışırıq, gülürük, həmişə, yəni, nətər deyirlər, mən xatırlayır, mən onları həmişə xatırlayacağım, yəni dostları heç vaxt mən yaddan çıxarmıram, Allah onların canı sağlasın, hərəsi bir iş sahibidir, Allah onlara kömək olsun ki, yəni mən gələndə həmişə yığışırlar, mənim sədamı nətər deyirlər, həmişə gözləyirlər, mən də onlara nətər deyirlər, yaxşı günlər, yaxşı odduq arzu edirəm həmişə gələndə. İstirahat arzulayıram onlara. Çox gözəl. Biz də elə buradan sizin bütün yaxınlarınızı, dostlarınızı salamlayırıq. Allah sizləri var eləsin, Allah can sağlığı versin deyirik. Və söylədiniz ki, növbəti salamlarınız var. Buyurun, biz sizə şərait yaradırıq. Bir neçə dənə salam mən oca göndərdim. Yəni ki, mənim yadımdan çıxan indi qardaşlar var. Allah verdi qardaş, sizə də salam göndərim. İlqar müəllim, sizə də salam göndərim. Müslüm müəllim, sizə də salam göndərim. Yəni ki, yaddan çıxan qardaşlar mənə bağışlasın. Bütün Azərbaycana yenə də salamlayıram. Bütün Azərbaycanın nətərdirlər, yaşayan insanlara hamısına salam söyləyirəm. Bizim verilişimizi izləyirdiniz siz. Mən bu verilişi 2 ildir izləyirdim. Yəni, həqiqə bu yaxınlarda Qubada oldum. Gördüm, sizin qəşəng bir veriliş keçdi. Ağstavatavuz uşaqlarından. Qırqalım şəhərində çəkilmiş verilişi. Mən izlədim, dedim ki, niyə görə biz bunu qonağa qarşılaya bilmirik? Biz də qarşılamağa hazırıq, qapımızı açırdıq həmişə. Biz jurnalistlərə, belə şeylərə hazırıq, yəni ki, hazırıq. Çox sağ olun, Allah ürəyinizə görə versin, Allah sizin kimi bizim dəyərli Azərbaycan oğullarını var eləsin, inşallah. Hər zaman verilişimizdə, bax, çəkildiniz, çəkiliş prosesindən razı qaldınızmı? Hansı sizdə belə deyətdə, o deyir, hisslər yarandı, bax, Salam Azərbaycan verilişini efirdən izləyirdiniz, amma bu günlərim Salam Azərbaycan verilişi sizin evinizin qonağıdır. Yəni, bu verilişi mən bəlkə də 2 aydan çox gözləyirdim, dedim ki, verilişi çəkdirməyə çalışırdım. Yəni, hər də bu çalışmağın da nə tərz edirlər, rezultat oldu, bəhrəsi oldu. Yəni, mən çox şadam ki, sizin bu verilişiniz, sizin bu apardığı işin həmişə bəhrəsi çox olsun, insanlar şad olacaq. Yəni, bu tarixdə qalan bir yaddaşda qalan bir möcüzə kimi bir şeydir. Yəni, həmişə biz deyəcək ki, yəni mənim dostlarım, tanışlarım, qonum qardaşım ki, yəni bizim belə bir insanımız yaşayıb filan ölkədə, filan nə bilim, Surqut şəhərində, yəni ki, xatırlayıb hamısına, yəni salamları göndərib. Yəni ki, çox gözəl proqramıdır, həqiqətən mən sizin proqramaya qiymət də qoyuram, yəni ki, həmişə belə olun, belə də qalın. Əziz ləyiklər, verilişimizin sonunda mən istəyərdim ki, Paşa müəllimə təşəkkür əlaməti olaraq bizim verilişimizin həm informasiya dəstəyi, həm Çindəki təhsilçi direktoru olduğum Star News As informasiya portalı adından gözəl bir fəxri mükafat təqdim edib. Bütün gördüyünüz işlərə görə, göstərdiyiniz xidmətlərə görə, həyata keçirdiyiniz o xeyriyyə tədbirlərinə görə bax bu gözəl mükafatı sizə veririk. Təbrik edirik. İnşallah arzu edirik ki, hər zaman fəxrimiz olasınız. Azərbaycanlılar hər zaman belə deyək də sizin kimi oğullarımızla fəxr eləsinlər inşallah. Sağ olun, təşəkkür edirəm sizi. Yəni, bu qramatına görə Saadət xanım, sizi də, sizin qardaşınızı Məhəmməd də həmişə işlərdə müvəffəqiyyətlər, uzun ömür, can sağlığı. Yəni, uğurlu olsun. Allah canımızı sağ olsun ki, gəlib bizi nətər yad edib bu. Yəni, nəqrat biz üçün böyük bir şeydir. Yəni ki, biz həqiqə də fəxr edirik ki, belə bir Azərbaycanın proqraması var. Yəni, çox sağ olun, çox var olun. Allah işimizə avan diləsin, uğurlar arzulayım sizə. Sağ olun, Allah var diləsin. Sağ ol, Azərbaycan. Əziz tamaşaçılar, unutmayaq ki, televiziyalarda yayımlanan hər bir veriliş cəmiyyətin güzgüsü, cəmiyyətin göstəricisidir. Biz də çalışırıq ki, proqramımızda, verilişimizdə sizlərə maarifləndirici hansısa bir informasiyaları, məlumatları ötürək. Siz də öyrənib biləsiniz ki, bax, qəribdə, qürbət yerdə Azərbaycanımızı təmsil edən belə hörmətli İzzətli Azərbaycan oğullarımız var. Hər zaman Azərbaycan əskəri, Azərbaycan xalqı var olsun deyirik və belə gözəl arzularla inşallah ki, növbəti həftələrdə, növbəti verilişlərdə görüşərik. Sağ olun, hələlik. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Biz sizləri Yekaterinburq şəhərinə salamlayırıq.
Azərbaycan üçün çox uğurlu bir il olur. Allah sizə uğurlar qismət eləsin. Ay Şahid müəllim, gəlin bir yanımıza, xoş gördük. Salamlayıram sizi. Ən çox bişirdiyimiz Azərbaycan mətbəxidir.